Hazratı Fatime Zehra salamullah alayha. Hazrat Peygamber sallallahu alayhi ve sellem, eşref-ül mahlukat, Seyyidətün Nisa-ül Alemin, alemlərin seyyidəsi Hazratə Zehra salamullah alayha barəsində bütün kəlamlarında və bir kəlamını bu gün araşdıracağıq. Xüsusən Hz. Zəhra salamullahəleyhənin həyat tərzinə baxdıqda bir neçə aspektdən baxa bilərik. Hz. Fatime Zəhra salamullahəleyha Əhləbeytəleyhissaləmun bütün araşdıran da Əhləbeytəleyhissaləm və onların yanında Əhləbeytin kəlamında Hz. Zəhranın məqamını araşdırmalı yoxdur. Və Ayda tərkibatında Hz. Ədədəhəssəlamla həyat yolunda o az müddətlik Hz. Zəhra salaməleyhənin həyatını araşdırıb və insanlara ibrət və nümunə o aspektdən baxa bilərik və bəşəriyyət üçün çox faydalıdır. Və həmçinin Hz. Zəhra salaməleyhənin Həzrəti Peyğəmbər sallallahu əleyhi və səlləmin Həccətul-Vidada və Həccətul-Vidadan sonra Həzrəti, Həzrəti Zəhra salamə aləyhə barəsində olan rabitələri və son atasından ayrılmağı və hansı təsirləri və həmçinin Hazreti Zehra salamun aleyha'nın atasının yani ata olduğuna görə deyil, eyni zamanda da Hazreti Peygamber sallallahu aleyhi ve salam yani Allahın rəsuludur, khatəmül anbiya olduğu kimi baxmayaraq ki, qızı idi, daimən ucurat surəsində ayəki vardı ya öz bir-birinizi çağırdığı kimi çağırmayın və sائر ayələr ki nazil olanda ən birinci o həmin qanunları Hazreti Zehra salamun aleyha riayət edirdi. Hazrat Zehra salamun alayha ya, yani atası tərəfindən, yani müraciət olunurdu ki, qızım sən ata deyəndə mən daha çox xoşhal oluram. Hazrat Zehra salamun alayha icə müraciət edəndə həzrət Peyğəmbərə müraciət edəndə ya Rasulullah deyə müraciət edir. Ey Allahın Rasulü. Yəni şəxsiyyətin məqamını həyat tərzində Moxomarəxçi xanımın ə, az ömründə, yəni bütün bəşəriyət üçün uzunmüddətli bir belə deyə bütün dünyanın əvvəlindən və axıra kimi əgər yaşasa belə, xanımın o az ömründə olan bəşəriyət üçün təalim, tərbiyə və yaşayış tərzi təkcə kəlamları deyil, həyat tərzi bidən böyük bir bəşəriyət sünnət Və eyni zamanda Hz. Peyğəmbər sallallahu alayhi və alihi və səlləmin vəfatından qabaq Hz. Zəhra salamullah alayha xanım, yəni belə deyək, o izzətlə, o əzəmətlə Hz. Peyğəmbərin şəhadətindən sonra bütün qan qüssə və s. və insanların vəfasızlığı Hz. Zəhra'nı və Hz. Əli sallallahu alayhi tək qoymaqları və ə qüdrətin və gücün yanına o durmaları, yəni biraz bəşəriyyət üçün, belə deyək, özü üçün, bəşəriyyətin özü üçün o dövrdə və bu dövrdən fərq eləmir. Yəni insanlar əgər hansı dövrdə yaşamaqları mühümdür, yəni yaşadığı müddətdə həyatı necədirsə, o kəsin ölümü də o cür nədir. Yəni həyat tərzində insan özünü tanıtır. Yəni onun Barzaxı qiyamətinin imtahanını bu dünyada verir. Ona görə də Hz. Zəhra (s.ə) Hz. Peyğəmbər (s.ə.s)in həyat belə deyək, həyatını dəyişdikdən sonra vəfatından sonra xanımı ən çox biz danışırıq, çox vaxtı tanımışuq. Lakin ondan qabaq həyatını belə deyək, və Hazreti Zehra salamun alayha-nun ehlibeytin dilində yəni necə sevək? Necə ehlibeyt ona ehtiram eləyərdi peyğəmbər xüsusən? Və Hazreti Zehra salamun alayha-nun əxlağı. Yəni çox, yəni düşmən tanıma yəni aspektindən baxarıb və s. Bunların bu hamısı demək olar ki, çoxu danışılıb. Hazreti Zehra salamun alayha-nun əxlağı barəsində ə, Yəni danışılsa bu günləri daha çox, yəni özümə bir vəzifə bilirəm. Çünki insan, yəni e, əxlaqi üçün, insan həyat tərzində, yəni hərəmiz icbari şəkildə hansısa bir ailədə dünyaya gəlirik. Lakin elə ki e, əql mərhələsinə daxil olduqdan sonra özümüz üçün ideal şəxsləri götürüb özümüzü onlara oxşatmalıyıq və onların mənəvi e, ata-ana seçib və onların həyat tərzinə kamil insanlara bənzətməli. Bunun üçün də Hz. Peyğəmbər sallallahu alayhi və, və səlləm buyurub: "Ənə və Əliyyun abaw hazihil ümmə." Mən və Əli o ümmətin atasıyıq. Yəni biz hazırıq sizi övladlığa götürək. İstəsiz, yəni səfsiz və belə deyək, kamil insan kimi, bir ata kimi ə, baxıb bizə Allah'a doğru getməkdə və biz hazıruq sizi övladlığa götürək. Əlbəttə ki, bir kəsi ki qəbul edəsən, Hz. Peyğəmbərin ata, Hz. Əli (s.ə.)-nin öz atası, mənəvi atası qəbul edirsə, əlbəttə ki, Hz. Zəhra, Hz. Xadicə öz anası kimi qəbul edir və onların həyat tərzinə də bir baxış keçirər və bir dan təlim var da, bir dan tərbiyə. Yəni təlim, yəni deməyidi, danışmaqdır, bunu elə bunu eləmə. Yəni bu asandır. Amma tərbiyə odur ki, bir kəsə bir şeyə, bir şeyə bir kəsə başa salmaq üçün görək ona əməl edəyəsən. Yəni amal əməl, amalla onu, yəni hidayət edəyəsən. Həzrəti Zəhra salamullah əleyhinin, yəni inşallah qisməti olsa gələm dərslərimizdə Həzrəti Zəhranı necə sevək barəsində söhbət eləyərik və indi isə Həzrəti Zəhra salamullah əleyhinin əxlaqı barəsində söhbət edəcəyik o həzrət kərim, yəni ə, xulqa əxlaqa sahib idi. Yəni ə, ən kamil söz deyə bilsək onun əxlağı barəsində, yəni Allah təbarak və təala bəşəriyət üçün əxlaq varlığı əyar yaradarsa, əxlaq varlığını buların özündə təcəllil edir. Yəni əxlaq kəlməsini bütün aspektdən, ayır baxsaq, əxlaq yanına gərək, yəni həzrəti Zəhrayə, həzrəti Əliyə, həzrət Peyğəmbərə baxaq. Yəni onlara baxanda, yəni həqiqi əxlaqın nə olduğunu başa düşərik. Yəni nəinki onlar əxlaqlı idilər, yəni əxlaqın e, belə deyək, akademiyası, belə deyək, və kökü onlarda idi. Və nəfs-i şərif, şərəflilə nəfs onlar da vardı. Yəni elə bir ruha şəraflı ruha sahib idilər ki, Allah təbarak və təala onları o cürnə yaradıb ki, və həmçinin Allah təbarak və təala elm onların müəllimi Allah olduğuna görə fəhmdə, başa düşməkdə çox sürətlidilər. Xanım, yəni bunlar hamısının, yəni bütün Əhləbeytə əleyhissalam bu durnadır, xüsusən Həzrəti Zəhra salamətdir ha, ona dillər sürətli fəhm, yəni fəhmi başa düşmək çox sürətlidir. Yəni qabaq görəndik və sair. Yəni biz onu onların xüsusiyyətlərini kəlməyə istəyirik, sıxıb, sıxdıraq. Yəni kəlmə adiz qalır onların, yəni xüsusiyyətlərindən. Sən kiçildər kəlmə çox kiçikdir. O onların xüsusiyyətlərini izah edəsi Onu ərədə, yəni o kəlmələr cızvız da olsa, məcburuq istəyirük ki bir-birimizi başa salaq. Ki onlar kim olublar? Və dəqiq baxış. Məsələn, bir var, bir aspektdən baxırsan, amma o baxış bütün yöntəmlərdə dəqiqdir. Yəni onun əksi ola bilməz. Elə bir baxışları vardı, hansı hər hansı bir hadisəyə. Və bir kəsin zəhni o qədər sürətli olur ki, analiz qaydası əgər sürətli olarsa ona deyirlər zəhnivəqqat. Yəni onu e, zəhni o qədər dəqiqdir ki, yəni analiz qaydalarının istər dostunu tanımaqda, istər düşməni tanımaqda, istər dünyanı tanımaqda istərir. Yəni e, bütün üsullərdə, bütün aspektlərdə zəhnləri vəqqatdır. Və çox yəni böyüklük və vuqurluq həddən artıq. Yəni, yəni həddən artıq, yəni Allah sonsuz Allah. Həmin o vüqar və böyüklüyü Allah təbbarək və təala, yəni həddi, hududu olmayan dərəcədə olaraq böyüklük və vüqar vermişdi. Və həmçinin parlayan fəzilətlər. Yəni üstünlük və fəzilət o qədər idi ki, parlaq günəş kimi parlayırdı. Yəni təkəbbür və belə deyək, disi, özünü bəyan məyli odların saihəsinə, sərhədinə yaxın dura bilməzdin. Nəinki onlarda deyək, yox idi. Onların belə deyək, sahilinə yaxınlaşa bilməzdin özünü bəyanmək məyli və ya od təkəbbür. Yəni onlardan çox uzaq. Yəni bu kəlməni bu zürinə izah eləsək daha dəqiq olar. Desək ki, onlarda təkəbbür yox idi. Nəyin yoxluğu, təkcəbbür və özünü bəyənməlik onların sahilinə yaxınlaşa bilməzdi. Və həmçinin, yəni yol tapa bilməzdi onlara. Mülayim, yəni xüsusiyyətləri insanlara, yəni davranışları çox mülayimdir və mehriban və çox üstün və Səyi sədr deyənlər İslam aləmində terminində. Yəni çox geniş səbr və belə dəyə düşüm qabiliyyətləri. Yəni həyat tərziində əgər bu kəlməni başa düşmək üçün Hz. Peyğəmbərdən sonra ə xanımın o aspektdən, o müsibətləri analizə eləsək, həmin bir dənə bu kəlməni tapa bilərik ki, se sədrdir. Yəni o qədər onların batini, ruhu geniş idi ki, o qədər müsibətlərə dözürdü. Yəni çox çətin heç kəs dözə bilməz. Və onların sukunət, aramlıq və vuqur ta insanlarla gözəl davranış və mətanət və və iffət və təqva yəni birlikdə qarışmışdı. Yəni təqvanın kökü onlarda idi. Yəni iffətin məna eləsui ancaq və ancaq Zəhra salamullah ilə eləyə bilər. Yəni iffət və haya nə deməkdi? Bir gün Hazrat Peygamber sallallahu alayhi ve sellem soruşur ki, qadınlar üçün ən bəyanilən, ən xoşlarına gələn hansı xüsusiyyətdir? Nədir? Sualını verirlər, heç kəs cavab verə bilmir. Hz. Ali alayihissalam, Hz. Zəhra salamun alayha soruşur ki, peyğəmbər belə sual verdi, kişilər cavab verə bilmədi. Hz. Zəhra salamun alayha bu bu ki, Artan peygambərə deyirsən ki, qadınların ən arzuladığı şey odur ki, naməhrəm oları görməsin, onlar da naməhrəmi görməsin. Hz. Peyğəmbər sallallahu əleyhi və, və səlləm bu kəlamı eşitdikdən sonra buyurdu ki: Fatimə bəzəhtimi. Mənim canımın parasıdır. Yəni nə? Mən o çalmanı deyərdim bu cavabda onu o deyir. Dəhşət də Yəni bir neçə yerdə bu kəlamı işlədib, bu belə deyək, belə bir hadisələr olanda, yəni orada işlədibdi. Yəni özü özliyində durduğu yerdə bu şərmələri işlətməyib. Yəni ki, Fatimə canım onun parasıdır. Dediğimiz kimi Həzrəti Zəhra salamun aləyhə, yəni ömrünün ən belə deyək, qızıl dövrünü atasının vaxtında kəsilədi ki ə, həzrəti Zəhra uşaqkən xanım həzrəti Zəhra salamun aleyha həzrət peyğəmbərin huzuruna gələndə həzrəti peyğəmbər əşrəfül məxluqat. məxluqatın ən şərəflisidir. rəhmətan lil aləmin. aləmlərə rəhmat peyğəmbər o əzəmətlə qalxırdı həzrəti Zəhranın ayağı. yəni Bu insan bu hadisəni bu, yəni peyğəmbərin rəftarını üç təsəvvür eləsə, Əvlamlara Rəhmat Peyğəmbərə xanımım bu zurnu ehtiram edib. Yəni bilirsiz nə deməkdir? Yəni onu başa düşmək insansan həqiqətən də çox çətindir. Yəni peyğəmbər bizə nə demək istəyib? Bu xanım çünd. Ümmə Əbiha atasını nanəsidir. Fida Əbuha, atası ona fəda olsun. Peyğəmbər sənə fəda olsun. Yəni nə? Yəni çox əzəmətli kədrlərdir. Bəzat ümindir. Qurratü əyidir, gözümün işidir. Yəni dəhşətli adamlardır. Yəni insan, yəni təkçi, yəni hisslərimizlə özümüzə bənzədəy, məsələn üçün oxşadaq. Ancaq, yəni müsibət kimi baxaq və ağlayaq. Yəni həqiqətən Hz. Zəhra (s.a.v.) ağlamaq istəsə, bəşəriyyətin halına ağlamalıdır. Bəşəriyyət o cür nə böyük, əzəmətli şəxs itirib. Gör, nə şəxsiyyətlər olub ki, necə insanlar olub ki, adlarına nə qoymaq olar? Ki elə bir şəxsiyyəti peyğəmbərlərdən sonra zülmə məruz saxlib. Yəni o azamətli şəxsi necə, yəni ehtiramsızlıq elib, necə şəhid elib də. Yəni həqiqətən həmin o bədəbəxlərsin. Ağlamaq lazımdır ki, elə böyük bir şəxsiyyəti itiriblər. Və biz özümüz tinahlamalıyıq. Nifrətimiz o kəslərə olmalıdır ki, elə bir şəxsi bizdən, yəni alıblar. Yəni bu həyat dünya alam yani onların bu dünyaya qədəmi üçün qadam qoymaı üçün onların nəfəsi üçün fəxr edəmalıdır. Yəni əgər dünyada elə bir şey yoxdur ki, yəni onun son fəxr edəyəsən. Dünyanın ən yaxşı ləzzət yeməyi heyvan, yəni belə deyir, düzəldir, o da baldır məsələn. Ən yaxşı içməyi də heyvan südüdür, onun da heyvan. Ən yaxşı paltarı da İ faydə onda heyvandan barama, yəni kurdu. Yəni baxın, dünyanın nəyi üçün fəxr edəcək? Yəni dünya fəxr eləsin. Yəni belə bir şəxsiyyətlər. Dünyada ən dəyərli varlıq insanın özüdür. Və insan üçün də ən dəyərli həmin bu şərəfətli, çamil insanlardır. Yəni çox təəssüflər olsun ki, həmin e, insanlar Yəni dünyanın ən dəyərli varlığı insan özüdürsə, insana isə nəyəsə görə dəyər verilir. Yəni dünya üçün ən böyük bəd bəxsiliyi budur ki, yəni insanlara insan olduğuna görə deyil, nəyəsə görə dost və düşmən olurlar. Nələri itirdiyini bilmirlər. Hazrat Zehra salamun aleyha atasının həyat dövründə həmişə şad və lədiə gülərüzlü atasından sonra isə tamam qəm tamam idi. Ömrünü ağlamaqla keçirir. Bilsiniz nə demək idi bu? Yəni bu təşəvvür eləmək olmaz insan. Yəni İnsanın başına bu hadisələr necə gələ bilər və buna kim dözə bilər? Bəzən biz istəyirik ki, öz hisslərimizlə ağlamaqla, özümüzə bənzətməklə hansısa bir müsibətin hisslərimizi qapanıb ağlayırıq. Həqiqətə insan kamil insanı itirdiyinə görə, kamil insanı itirmək, yəni ədaləti itirməkdir. Yəni insanlığa faydalı olan bütün şeyləri itirməkdir. Azadlığı itirmək Yəni ə, kamil insanlar, yəni bütün həqiqət alamının nümunələridir. Xanımın dilində o azm, hərəkətli ömründə həqiqtdən başqa kəlam olmuyor. Həqiqtdən başqa kəlam olmuyor. Çün hətta bunu əgər istəyəsiniz Bütün yəni müsəlmanların yəni sənətlərində istəsək araşdıraq bunu vardır. Hətta ikinci birinci xəlifənin qızı Ayşə xanım da yəni bu barədə yəni Həzrət Zəhra (s.ə.) barəsində Ədəb uyurum. Qruplar üçün mən peyğəmbərdən sonra Hz. Zəhra kimi doğru danışan şəxs görmədim. Dahşət kəlam da, dahşət kəlam. Əmr ibn Dinar bu hədisi nəql edir Ayşənin dilindən. Çün onunə görə ki Xanım Elə bir varlıq idi ki, bəşəriyyət onu tanımadı. Həqiqətən də tanımadılar. O məqamın tanımaqdan aciz oldular. Çün onlar hidayət çıraqlarıdır. Hidayət çıraqlarıdır və elmin mənbəyləridir. Elmin mənbə Bütün çirkinliklərdən onlar uzaqdır. Və çirkinliklər də onlardan uzaqdır. Qurani-Kərimdə bunun təsdiqi var. İnnaman yureyidullahu yuzhebe ankumur rids ahlal bayt ve yutahhirukum tethira. Bunlar bütün çirkinliklərdən, riya, zəfə, bütün hamsə xüsusiyyətlərdən uzaqdılar. Yəni Həzrətə Zəhra salallahu əleyhi iffəti, təqvanın ən üstün mərtəbəsində bir dənə ayar iffəti bir daha bənzəcəyi onun ən üstün mərtəbəsidir budur da. Tamamilə bütövlüyü ilə budur da. Pak təaməli, hücbu, yəni həcab, həya tamam, yəni məna ilə sui Allah təbbarək və təala Adlarını təsəssür edirəm. Yəni əgər heyvanı Allah insan surətində yaratsaydı Həzrəti Zəhra olardı. Belə deyə bilərdi. Yəni başqa bir kəlmə yoxdur ona deyək. Elə bir kəlmə yoxdur ki, deyək ki, bu bucur nə idi, belə həyalı idi falan. Misallar çəkək. Yəni bir dənə misalı budur ki, heyvanın özü əgər insan surətində, əgər ən gözəl surətdə Allah xalq etsə, Həzrəti Zəhra olur. Tardıq mətanət, vəgar. Bütün gözəl insani, kamil və eyni zamanda ki, qadındır, eyni zamanda da kamil bir insandır, məhsumdur. Məhsum, yəni Allah təbarək və təala li yutahhirakum təthira Yəni Allah təbarak və təala belə iradə eləyib. Allahın iradəsi budur ki, bunlar gərək pak və paqitsiz. Hz. Fatime salamun alayha bir dənə belə deyə məsəl idi, yəni misal. Bütün gözəl xüsusiyyətlərçi var. Gözəl xüsusiyyətləri təmsil edən bir dənə Allahın təmsilçisidir. Həyat. Əgər istəsək, həyəni təmsil edən bir varlıq yaransın Həzrəti Zəhra yarana. Onunca da, yəni insan həyat məsələn, biz tərcümə edirik, sux vaxtı deyir ki, kimsə nətənsə utanır. Bəs məhəqiqətdə həyanın bir həqiqətləri var, onu ancaq Zəhra da tapmaq olar. Yəni o ki, misal çəkillər çox vaxtı eşidibsiz. Hətta bir dənə kör insan peyğəmbərlə danışanda xanım o tərəfdən o, o hicabı ilə və sair örtüyü ilə başqa bir kənardan keçir Atənistəm üçün xanım belə deyəyim. Varlığını hiss edəsin. Hzrət Zəhra salamullahəleyha barəsində, yəni nə qədər danışsaq söz acizdir. Buna görə də ə, Allah qismət eləsin. Gələn yəni söhbətlərimizdə biz necə eləyək ki, Ahl-i Beytə, xüsusən Hz. Zəhra (s.a.) sevəy. Haçan sonda bunu deyiblər ki, çox bəşərlikə çox böyük bir şey itirdi. Ki, Hz. Zəhra (s.a.) kimi şəxsiyyəti peyğəmbərdən bir dənə yeganə əmanət kimi qalan Hz. Zəhranı peyğəmbərdən dərhal sonra, yəni zülmə məruz qalır fədək bağının sənədini atasının hədiyyə etdiyini əlindən alırlar və o cür nə əzəmətli şəxsə yəni İmam zaman əleyhissalamdan utanır adam bu kəlmələri təkrarlaməsın ki ağanın qəlbini dağ eləməsin yandırmasın İmam Həsənin gözünün qabağında xanımı şildə vuralar dəhşətdir yəni bu təsəvvür eləmək insanlıq üçün böyük əzabdır, dərd vericidir. Qapısı yansın. Allah höccəti. Yəni insanlar ki, peyğəmbərin cənazəsinə gəlməyib, hakimiyyət arzusunda olanlar, müsəlmanlar adından, cəmiyyətin adından özləri üçün xalifa seçmək və həzrət Əli (s.ə.)-ni kənarlaştırmaq və öz xilafətini təsdiq etmək üçün həzrət Əli (s.ə.)-ə də bəyyət, yəni məcburi bəyyət elətdirlər ki, özlərinə bəraət qazansınlar. Çünki çoxları bəyyət eləmirdi, deyirlər ki, nə qədər Əli eləmiyib, biz də eləmirik olsun. Həzrətə salam istirir də ki, məcburla da olsa vəfat elədirsinlər ki, digərləri də təslim olsun. Yəni bu qədər acıdır, yəni tarix, yəni əgər baxanda çox acıdır. Yəni kəlimə acizdir. İnsanı qüssə tutur. Yəni e, ə niyə bunu kalon deyə bilərsən ki, yəni Görəsən bu işi görənlər peyğəmbərin o əzəmətini görməmişdilər. Amma gör insanlıqdan payı yox idi onların.